Müəllif Əli Mirzəyev səsləndirdi Günel Həsənova. Qaranlıq küçələrin birində asta-asta addımlayan gənc oğlan sanki nəsə axtarırdı. Üzündə böyük bir ümidsizlik var idi və sanki getdiyi yerə kimsə məcbur edib aparırmış kimi görsənirdi. Mən heç nə başa düşmürdüm. Çünki 7 ay əvvəl gənc oğlanın koronavirus səbəbi ilə işini itirdiyini, evdə onu gözləyən az yaşlı oğlanın ac olduğunu bilmirdim. Artıq 2 ildən çoxdur ki, koronavirus yayılmağa davam edir və dövlətlər insanlar üzərində idarəni itiriblər. İnsanların üzlərində qorxu və ümidsizlikdən başqa heç nə qalmayıb. Bir çox inkişaf etmiş dövlətlərdə belə qida çatışmamazlığı yaranır və insanlar marketlərə hücum edirlər. Artıq işsiz insanların sayı 3 milyarda çatır. Yolla gedə-gedə yıxılıb can verən insanları görmək adi hala çevrilib. 3 il əvvəl yaşadığımız dünya bizim üçün əl çatmaz bir xəyala çevrilib və hər keçən gün biraz daha pis vəziyyətə doğru gedirik. Oğurluq, cinayətlər pik vəziyyətdədir və artıq hər kəs öz başının çarəsinə baxmaq məcburiyyətindədir. Bugün növbəti dəfə xəstəxanaya gedib atamın vəziyyəti ilə maraqlandım. Həkimlərin baxışları ümidsizliyin xəbərçiləri idi. Son dəfə şüşələr arasından atamı izləmək necə də çətin vəziyyətdir. Atam ümidsiz baxışları ilə mənə baxır və məndə çarəsiz izləməkdən başqa heç nə edə bilmirdim. Müəllif Əli Mirzəyev səsləndirdi Günel Həsənova.